Bundan sonra işsiz şəxslər kateqoriyalara bölünəcəklər. Əmək və məşğulluq alt sisteminə əsasən, əmək bazarında belə bir bölgə aparılacaq. İşsiz şəxslərin müraciətləri elektronlaşdırılacaq və onların məşğulluq imkanları qiymətləndiriləcək. Daha sonra müvafiq bal sisteminə uyğun, çətin, orta və asan kateqoriyalar müəyyənləşdiriləcək. Bununla da hər bir şəxs üçün fərdi məşğulluq proqramı təsdiq edəcək. Dövlət Məşğulluq Agentliyinin Departament Müdürü Elman Sadıqov deyib ki, prosesin icrasından sonra işsizlərin əmək bazarına inteqrasiyası ardıcıl təmin olunacaq. Burada əsas məqsəd həm şəxslərin iş imkanlarının daha ədalətli və obyektiv qiymətləndirilməsidir. Elman Sadıqov deyir ki, bu sistem öz təcrübə və bacarıqlarına görə qeyri-bərabər olan işsizlərin iş tapma imkanlarını bərabərləşdiriləcək. Qurum rəsmisi hesab edir ki, yeni sistemdə daha çox çətin kateqoriyadan olan işsizlərə diqqət ayrılmalıdır.